başım. Mama evdə deyil. Mama, Ədilə xala gəlir. Salam, Ədilə. Demə salam. Salam, Ədilə. Xoş gəlmişsən. Ay, salatan. Dedim yola çıxırsan. Baxlavadır. Elə necə pişirmişəm. Ay, Ədilə, nə əziyyət çəkmiş səni? Əş, nə əziyyət olacaq? Amma sən baxlavandan yoxdur da. Ceyhunun da elə xoşu gəlir ki. Aa, baxlavadır. Gək iç içəri, çaydan içək. Yox, yox, mən gedim, sizə daş olsun. Sağ ol, ağzın şirin olsun. Çox sağ ol, evdə salam. Gör, saat neçə oldu? Deyəsən, oldu. Bəlkə sən getməyəsən. O qədər jurnalist var ki. Müharibəndən, qızğın vaxtında. Qorxmursan bəz. Körpə uşağım var, sən. Sən baxarsan da mənim uşağıma. Bax, sən yanmasan, mən yanmasam. Necə çıxar qaranlıqlar aydınlığa? Özüm bilirsin. Deməli, yenə mənim verilişimə baxa bilməyəcəksən. Firuzə xalaya demişəm, video kasetə yazacaq. Gələndə bir yerdə baxarıq. Qoymayacağım, gedəsəm, getmə. Həmşə də getmirəm ki. Bir iki günə gələcəm də. Gözlüyü başacaqsan, görəcəksən, mama gəlib. Hər cəka, gəlirsən, icazə versən, gedim. O gündən 23 il ötür. Anamın qətlindən ötən 23 il. Əvvəl uşaq idim. Anamın dediyi sözə inanmışdım. Gündə azı 1000 dəfə gözümü yumub açırdım ki, bəlkə anam qayıdıb gələ. Amma anam gəlmirdi. Hətta verilişimi kasetə yazdıq ki, qayıdıb gələndə birlikdə oturub baxaq. Thank you.
Biraz büyüyenden, ölümün ne olduğunu az çok anlayandan sonra tez tez yüreğimden geçirdi ki kaş o gün hastalanaydım. Hastalanseydim yakın anam beni koyup gitmezdi. Sonra sözümü fikirləşdim ki, nə olsun, o gün getməzdi, başqa gün gedərdi. Onsuz da ermənilər onun qətlinə qərar vermişdilər. Hətta başına pul da qoymuşdular. Özü də bunu bilirdi, amma Qarabağsız da qala bilmirdi. Salam Ceyhun müəllim, necəsin? Sağ olun, sağ olun. Yarım saatdən sonra montaj otağında gözləyəcəyik sizi. Yaxşı. Çox sağ olun. Biraz əvvəlki kadra qayda bilərik. Ha, bir dəqiqə. Biri var idi, biri yox. Yaxşı uşaqlar, yaxşı işlər. Çox sağ olun. Sağ olun, siz də sağ olun. Əlimizdən gələn eləmişik. Yəni ki, gözəl bir film olacaq. Allah, inşallah. Efirə də ki... Ayın 26-sı efirə çıxacaq. Saat 9-da. Çox sağ olun. Çox oldu. Siz sağ olun. Sağ olun, çox sağ olun. O bayaq deyirdi ki, kadra bir qaydardıq da bir də səhnə. Stanovkin riskoval. Не каждый может вот так рисковать, как она. Mamaya bak. Ne olup senin?
5 aldım ya. Allah çok. Neçe dersin oldu bugün? 6. Yine de idman var idi. Akşam xeyir. Sağ ol. Sabah inşallah Əhmədi mən götürəcəm məktəbdən. Biraz tez. Yaxşı. Əvvəl inanmadım. Amma gözümlə gördüm ki, öldürülən gün çantasında nə vardısa, hamısını olduğu kimi saxlayıblar. Qana bulaşmış pasportu, gündəliyi, arağı, açarları. Hətta sirkə aldığı bir cüt bileti də. Sirkə? Hə də. Qayadan başlayan sirkə aparmaq istəyirdi. İlk dəfə.